Makrondan Bakıya qarşı təhlükəli həmlə, yeni münaqişə ocağı yandırılır. Fransanın apardığı siyasət Cənubi Qafqazda sülhün qarşısını almağa hesablanıb. Telegraf.com xəbər verir ki, bunu Cumhuriyyət qəzetinin baş redaktoru, siyasi ekspert Rafael Becanov deyib. Fransanın məkri davam edir. ATƏT-in Minsk qrupundakı 30 illik təmsilçiliyi zamanı apardığı siyasətdən fərqli xətt yürütmür. Fransa Azərbaycanı öz torpaqlarını azad etdikdən sonra da həmin mövqeyindən geri çəkilmir. Bunun arxasında Qafqaza soxulmaq cəhdi dayanır. Bunun üçün də Makron, Paşinyan, Sarkisyan və Köçəryandan da daha çox erməniliyi edir. Səbəb də bəhanə də, nəticə də aydındır. Səbəb Ermənistanı özünün forpostuna çevirib Qafqaza girişini təmin etməkdir. Bəhanə ermənilərin hüquqlarının müdafiəçisi obrazında görünməkdir. Nəticə isə onun bütün planlarının alt-üst olacağıdır. Ermənistanın özü belə rəsmi səviyyədə Qarabağı könüllü tərk edən ermənilərin qayıtmasını müzakirə etmir. Makron isə bunu təkrarlamaqdan usanmır. Bununla da Qafqazda dayanıqlı sülhə mani olur, ekspert bildirib. Rafael Becanov qeyd edib ki, Paşinyanın son Paris səfərindən sonra sülhə qarşı yeni təhlükə ocağı yandırmağa çalışırlar. Fransa Ermənistanı silahla təmin etmək öhdəliyi götürüb. Bu isə Ermənistan-Azərbaycan, Ermənistan-Türkiyə münasibətlərindəki gərginliyin davam etdirilməsi cəhdidir. Fransanın apardığı siyasət Cənubi Qafqazda sülhün qarşısını almağa hesablanıb. Ermənistan Fransanın əlində alət olmaqla özünü regionda yenidən çətin duruma salır. Regional kommunikasiyalardan kənarda qalmaqla Fransa kimi ölkələrdən daha çox asılılığa düşür. Bununla da müstəqil dövlət imici olmayan Ermənistan həm də özünün siyasi təhlükəsizliyini təhlükəyə atır.